Mən öz qeydlərimi Naunuya qeyd edəcəm və yaxud da Fransız Polineziyası deyirik buna. Və o uzun illərdir ki, kolonializmdən canını qurtarmaq üçün mübarizə aparır. Bu bütün dünyada hələ bitməmiş bir mübarizədir. Hal-hazırda yeni və daha strateji bir mərhələyə keçmişdir bu mübarizə. Bir qədər tarixdən məlumat vermək istəyirəm. Polineziya Asiya, Sakit Okean insanları tərəfindən məskunlaşmışdır. 18-ci əsrə qədər konkiskadorlar bu əraziyə gəlmiş, səlahiyyət uğrunda mübarizə aparmışdır. Ona Polineziya yerli əhalisi mübarizə göstərmişdir. 19-cu əsrdə isə Fransa Polineziyanı işğal edərək 1844-46-cı illərdə müharibə aparmış və müharibə nəticəsində 1800-cü illərdə ərazi Fransaya birləşdirilmişdir. Burada Fransa qanunvericiliyi və normaları tətbiq edilməyə başlamışdır. Bu ərazi avtomatik olaraq Fransa aneksiya olunmuşdur və bugünə qədər ərazilərin müstəmləkə idarəçiliyi siyasi dəyişikliklər etmək cəhdlərinin qarşısına alınmışdır. BMT yaradıldıqdan sonra 1945-ci ildə müstəmləkə statusu verilmişdir 1946-cı ildə Fransa Polineziyasını və digər ölkələrini idarə etdiyi ərazilər siyahısına daxil etmişdir. Amma Fransa bu əraziləri BMT siyahısından çıxartmışdır bir il sonra təktərəfli şəkildə 60-cı ildə dekolonizasiya deklarasiyası qəbul olunmuşdur. Özünü idarə etmək hüququ verilmişdir. Amma bu Maunuya şamil olunmamışdır. Çünki onlar siyahıdan 46-cı ildə çıxarılmışdır. BMT qətnaməsi olmadan tək tərəfli şəkildə Fransa tərəfindən çıxarılmışdır. BMT-nin nəzarəti olmadan Fransa nüvə silahlarını Maunuya-də sınaqdan keçirmişdir 30 il ərzində, 66-cı ilə 96-cı illər ərzində. Bunun da insanların səhiyyəsinə və ətraf mühitə çox böyük mənfi nəticələri olmuşdur və bu nəticələr bu gün də qalmaqdadır və nəsildən nəsilə keçirilir. And they are transgenerational.